Deyir ki, mən əlvi ayağı kəsəcəm, sən dardan asacam. Amma dilvi kəsməyəcəm ki, sən ağovun yalancı olduğu bilinsin. Sənin ağovun yalancıdır. Deyir, yaxşı baxaq. Deməli, əlin ayağını kəsirlər, qollarını, ayaqlarını mismarla vururlar. Dar ağacı onda elə asmırdılar. Vururdular, qalırdı orada tədricən qan axmadan ölürdü adam. Belə qalıb orada mismarlanıb. Cəmaat da yığışıb tamaşa edirdi, edam olanda baxırlar hamısı. Orada birdən dedi ki, ay bədbəxtlər, nə deyənim mənə baxırsınız? Məndə baxmalı nə var? Tez gedin kağız qələm gətirin, sizə Mövlam Əliyev Əbu Talibdən danışım. Həzrət Əlidən danışım. Sizə Əlidən elə sözlər danışım ki, heyrət içində qalasınız. Tez olun, gedin, kağızdan bir şeydən gətirin, danışım. Başladı danışmağa, dedi, bu dar ağacı yox, minbərdir mənim üçün. Başladı danışmağa, İbn Ziyada dedilər ki, 15 dəqiqə danışsa, küfə əldən çıxdı. 15 dəqiqə. Bir tez gedin, dilini kəsin çıxardı. Ağası elə düz deyil.